Qeyd edək ki, Emin Ağalarov da paylaşım etmişdi. Ümumiyyətlə, Emin Ağalarovun paylaşımları bu məsələ ilə bağlı silsilə xarakter alıb və Emin Ağalarov yazır. Hamımız üçün dəhşətli bir kədər oldu. Krokstitovun fədakar mühafizəçilərinə və qonşu təşkilatların əməkdaşlarına faciə gecəsi işləyən, ümumi bəladan kənarda qalmayan və insanlara kömək eləyən bütün əməkdaşlara dərin minnətdarlığımı bildirmək istəyirəm. Bu sözləri özünün Instagram səhifəsində Crocs qrupun birinci vitse prezidenti Emin Ağalarov martın 22-sində Crocs City Hall'un konsert zalında törədilən terror aktına münasibət bildirərkən yazıb. Həmin insanlar arasında rejissor Aleksey Visotski, inzibatçı Sonya Meyer, xüsusi layihələr şöbəsinin müdürü Sergey Maksimenkov, qonşu obyektlərin mühafizəsinin əməkdaşları Aleksandr Pozniakov və Aleksandr Antipov, Crocs City Hall'un mühafizəçisi Aleksey unutulmayacak.